Ağcabədi Dövlət Yol Polisi şəhərin mərkəzində reyd keçirib. Məqsəd yol qəzalarının qarşısını almaq, yollarda hərəkətin təhlükəsizliyini təmin etmək və sürücülərin yol qaydalarının pozuntularını aşkar etmək olub. Ağcabədi rayon ərazisində bölmənin əməkdaşları ilə, postpatrul xidmətinin əməkdaşlarının köməkliyi ilə mütəmadi reydlər keçirilir. Reydlər zamanı sərxoş, kovud qayda pozuntularını yol verən sürücülərin aşkar olunması, baş verə biləcək qəzaların qarşısının alınması üçün tədbirlər görülür. O cümlədən sərxoş vəziyyətdə avtomaşin idarə edən sürücülər barəsində tədbir görülür. Tərəmimizdən keçilən reyd zamanı 4 avtomaşin sərxoş vəziyyətdə idarə edən sürücü aşkar edilmiş. Barələrində müvafiq tədbirlər görülmüşdür. Reyd zamanı polisin saxla əmrinə tabi olmayan, hətta müqavimət göstərən sürücülərə də rast gəlinib. Ancaq belələrindən fərqli olaraq bildirilən iradlarla və yazılan cərmələrlə razılaşan sürücülər də olub. Polis əməkdaşlarının hədəfinə əsasən sərxoş və avtomobili sənədsiz idarə edən sürücülər xoş gəlib. Reyd zamanı 4 nəfər sərxoş sürücü saxlanaraq avtomobilləri cərmə meydançasına aparılıb. Saxlanılanlar içərisində avtomobilini texniki baxışdan keçirməyənlərlə yanaşı tələb olunan texniki şərtlərə cavab verməyən və avtomobilə əlavə vasitələr quraşdıran sürücülər də aşkar edilib. Qayda pozuntusu edən bəzi sürücülərə yerindəcə cərimə yazılsa da, bir neçə avtomobil isə cərimə meydançasına aparılıb. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Ağcabədi.